Qarabağ klubunun baş məşqçisi Qurban Qurbanovun komandanın əsas qapıçısı Bosniya və Hersaqovina millisinin üzvü İbrahim Şehici cəzalandırdığı haqda xəbərlər yayılıb. Belə ki, qalkiper qeyri-müəyyən müddətə əvəzedici komandaya göndərildiyi deyilir. ŞOTV-nin əldə etdiyi məlumata əsasən Qarabağın mətbuat xidmətinin rəhbəri Nurlan İbrahimov faktı təqzib edib. Qurum rəsmisi bildirib ki, belə bir məlumat yoxdur, hətta qapıçı bugün məşqə qatılıb. Qeyd edək ki, 29 yaşlı sözgedən qapıçı Çempionlar Liqasının qrup mərhələsinin ilk turunda Chelsea ilə maçda kobud səhvlərlə yadda qalıb və bunun nəticəsində Qarabağ Chelsea-yə 6-0 məğlub olmuşdu. Orxan Şirinli, ŞOTV. Jungle.